Əziz dostlar, yer gəlmişkən sarı rəng bizə həm də arı, arıçılıq məmulatlarını assosiasiya etdirir. Yeri gəlmişkən bizim indi bir bağlantımız olacaq bu dəqiqələrdə. Tərtərə, cəfə bölgəsində yerləşən o Tərtər rayonunda kənd təsərrüfatının digər sahələri kimi arıçılıq da ilbəil inkişaf edir və orada olan bir məşhur arıçı ilə biz bağlantı eləyəcək. O həm də gözəl bir yeniliyə imza atıb bu və digər suallarınızı bizim əməkdaşımız vasitəsilə ona ünvanlayacaq. Öncə salamlayırıq Şöhrət Eyvazovu. Salam, sabahınız xeyir Şöhrət. Salam, sabahınız xeyir olsun. Necəsiz Şöhrət? Sabahınız xeyir. Arıdan qorxmursunuz? Təşəkkür edirəm. Yox, arıdan qorxmuruq. Biz özümüz də elə Qarabağ bölgəsindənik. Biz də arı ilə tanışıq. Qonağımla sizi tanış edeyim yaxından. Bəkir... Yaxşı. Bəkir Abdullayev, Azərbaycan Assosiasiyalar... Ağayev, Bəkir Ağayev, Azərbaycan Assosiasiyalar Birliyinin Arıçılar Şöbəsinin müdürüdür həm də. Yəni, qardaş çox savadlı arıçıdır. Yəni, biri var primitiv arı saxlamaq, biri var elmi cəhətdən bilmiş arı saxlamaq. Özü-özü bəyəqlar bizim də söhbətdə dedik ki, həmişə beynəlxalq təcrübəni tətbiq eləməyə üstünlük verir. Özü danışacaq Kanada təcrübəsini tətbiq eləməklə bağlı. Necə oldu Bəkir müəllim, bu barədə danışır? Şöhrət, biraz yaxın edin mikrofonu. Beynəlxalq səviyyədə davam elətdirməyə bacarım. 1-2 il bundan əvvələ qədər yalnız yerli təcrübələrə əsaslanırdım. 2 ildir ki, Kanada təcrübəsini əsas götürmüşəm. Yəni, bir pətəkdə 1-2 və daha çox ana sistemi mən yaratmışam ki, əvvəllər bir arı ailəsində maksimal halda 18-20 kilo bal götürə bilirdiksə, bugün mən 55-60 kiloya qədər birinci sistemdə bal götürməyə nail oldum. Allah qoysa bu təcrübəni daha da genişləndirsək, 80-90 kiloya qədər bir arı ailəsindən bal götürmək mümkün. Bərəkətli olsun. Bizi tamaşaçılara əsas maraqlandırır ki, müxtəlif bal növləri var, cökə balı, akasiya balı. Onların fərqi nədir, üstünlüyü nədir, bir neçə kəlmə bu haqda deyin. Adətən dağ regionlarında belə danışdıq da, ilk əvvəl arını gəzdirən zaman yazda açmış çiçəklərdən biz başlayırıq. Akasiya çiçəyi açan zaman az da olsa bal gətirir, nektar gətirir. O demək deyir ki, gətirilmiş nektar altı hazır baldır, bundan istifadə eləmək olar. Yetər ki, bu balın üzünə qaymaq çəkilmiş olsun. Əgər tam hazır məhsul yaranarsa, arı tərəfindən bu standart ölçü vahidi yaranır. Standart ölçü vahidi tərkibində nə qədər glukoza, fruktoza, su olmalıdır, faiz nisbətləri tam tamamlanan zaman bunun üzünə qaymaq çəkilmiş olur. Qaymaq çəkilməyibsə, bu artıq nektardır. Bal gör, bax, bu vəziyyətdə baxırsın. Bəli. Bu zaman bu sütülür. Bəkir müəllim, bir sual da verin. Bax, biz çoxlu məhsullar göstər zəhmət olmasa onları. Bu tək baldan bizdən çox balı tanıyırıq. Ayrı nə məhsullar təhlif edirsiniz, yəni? Balın özündən qiymətli bunun üzündəki qaymağıdır. Çünki bu qaymağın tərkibində mezaçin deyilən belə bir qiymətli baxırsınız. Bəli. Maye var ki, o balın özündən də qiymətlidir. Bəli. Onu müxtəlif sonra burada deyəsən arı tozu dediniz, çiçək tozu. Bunların hər birini əldə eləmək imkanımız var. Bunun propolisindən də dərman hazırlayırıq. Ana südü də götürmək imkanımız var. Balın müxtəlif növləri. Bəli. Arının ölüsündən də istifadə olunur. Yəni arının ölüsündən də nəsə... Bəli, bugün arının ölüsündən də olduqca çox istifadə olunur. Yəni tibdə bu... Əsas etibarilə kişilərə xas olan xəstəliklərin müalicəsində istifadə olunur. Ayrı sualınız varsa, həmşəhbətin bu sahədə çox dərin məlumatlıdır. Ayrı sualınız varsa buyurun. Şöhrət, xayiş eləsəm, qulaqcığı verə bilərsinizmi Bəkir müəllimin özünə? Sualı birbaşa onun özünə verək də, biz də bir onunla bir salam sağ ol kəsək. Verim. Sağ ol, Bəkir müəllim, xoş gördük. Bəkir müəllim. Xoş gördük. Necəsiz? İşləyirəm. Hə, bir çox insanları həmişə maraqlandıran arıçılıqla bağlı bir sual var. Bu, yaxşı balı necə tanımaq lazımdır? Biri deyir, onu yandırmaq lazımdır. Biri deyir, nə bilim, nə etmək lazımdır. Siz bir tanınmış arıçı kimi, neçə illik təcrübəli arıçı kimi, yaxşı balı tanımamızla bağlı bizə nə kimi ipucuları verə bilərsiniz? Necə təyin eləyək ki, bax, bu əsl baldır, qatqısız baldır?
bilirsiniz, müasir həyatda o qədər müdaxilələr var ki, müasir balı tanımaq üçün arıçının özünü tanımaq lazımdır. Mən biraz geniş bu töhfətimizin məğzini biraz başqa istiqamətdə yönətdim. Belə alınmazdı. Yay mövsümündə mən İstanbulda olan zaman baxdım ki, bal gəzdirirlər küçədə. Soruşdum ki, bu təmiz balıdırsa bunu niyə küçədə gəzdirirlər? Deyir, sizdə bunu bişirib satmırlar. Yəni bu elə bir xəstəlikdir ki, saxta balı bütün dünyada satırlar. Yetər ki, arıçının özü təmiz olsun, arıçının özünü tanıyasınız. Bir ikinci bir tərəfdən mütləq lazımdır ki, laboratoriyaya inanaq. Ən gözəli tanımaq üçün vermək lazımdır laboratoriyaya. Tam analizdən çıxandan sonra arıçını tanımaq lazımdır ki, daim onunla təmas olub alveriniz onunla eləyəsiniz. Yəni ondan götürəsiniz balı. Biz bilirik ki, bir arıçı kimi fərqləndirən xüsusiyyət ondan ibarətdir ki, siz ötən ildən etibarən Kanada təcrübəsinə əsaslanaraq bir pətədir ki, ana arı saxlayaraq yüksək məhsuldarlığa nail olursunuz. Buna necə nail olmuşsa və ümumiyyətlə Kanada təcrübəsinə necə nail olub bunu özünüzə tətbiq edirsiniz və o təcrübə nədən ibarətdir? Beynəlxalq arıçılığa müraciət elədim. Mən daimi öz üstümdə işləyən adamam. Baxdım ki, yaxşı bir üsuldur. Yəni, iki və daha çox ana yetişdirmək mümkündür. Bir ana tutqa ərzində, mövsüm devrində 1800 yumurta qoyursa, söz yox ki, üç ana üç dəfə 1800 dəyərində yumurta qoyur. Yəni, çoxluq balın artımı deməkdir. Erkən yazda bəzi halda bizimkilər deyirlər ki, bizim arıçılarımızdan gedir söhbət, o naşarıçılarımızdan deyirlər ki, balı mən əldə eləmişəm. Əslə bu səhvdir. Bolluq yaranmasa, yəni belə deyək də, bal gətirən arıların sayı çox olmazsa, heç vaxtı onda möhürləmə gedə bilməz. Kanada metodunda möhürləmə tez gedir deyə mayda bal götürmək mümkündür. Yəni bizdə ilk bu günlərə, 2 il bundan əvvələ qədər hər bir arı uzağı 1 və yaxud 2 mərtəbəyə qalxırdısa, Kanada metodunda bu il mənim arılarım 4-6 mərtəbəyə qədər yüksələ bildi ki, bunun da nəticəsi olaraq hər bir arı ailəsindən hələ ki, birinci sürümdə 55-60 kiloya qədər bal götürə bildim. Aydındır. Təşəkkür edirik sizə. Əziz dostlar, gedirək ki, tərtərə bağlanmışdıq. Bizim bölgə müxbirimiz Şöhrət Eyvazov bizimlə əlaqədə oldu və bizə Bəkir Ağayev tanış etdi tərtərli arıçını. Təşəkkür edirik. Çox maraqlı məlumatlar əldə etdik. Sırada isə daha bir maraqlı bir məlumatlar.